UEFA Avropa Çempionatının final mərhələsinin oyunlarına ev sahibliyi edəcək Bakının əsas nəqliyyat vasitələrindən biri də Bakı Metropoliteni olacaq və Metropoliten bu günlərdə gücləndirilmiş iş rejimində fəaliyyət göstərəcək. Qeyd edim ki, bu günlərdə operativ mərkəz yaradılacaq və operativ mərkəz baş qərargahdan idarə olunacaq. Onlar aidiyyəti dövlət strukturları, eyni zamanda təşkilat komitəsi ilə əlaqəli şəkildə fəaliyyət göstərəcəklər və oyunların keçiriləcəyi Bakı Olimpiya stadionunun yaxınlığında yerləşən Köroğlu metro stansiyasına giriş və çıxışın tənzimlənməsini həyata keçirəcəklər. Fransevərlərə nümunəvi xidmət etmək məqsədiylə metropoliten stansiyaları iyun ayı ərzində hər gün sərnişin daşıma fəaliyyəti göstərəcək. Oyun günlərində gecə saat 2-yə qədər metropoliten sərnişinlərin ixtiyarında olacaq. Həmin qərargahın fəaliyyəti artıq tam təmizlənib və müvafiq tapşırıqlar da verilib. Bütün stansiyalarımızda operativ mərkəzlər fəaliyyət göstərəcək. Metropoliten yarışın tələblərinə uyğun olaraq bütün vəziyyəti öyrənərək ehtiyat qatarların xəttə çıxarılmasını da nəzərə alınıb. Ümumiyyətlə arenaya gedən və xüsusən də arenadan futbol oyunundan sonra çıxan azərkeşlərimiz əmin olsunlar ki, metropoliten hər an onları qarşılamağa hazır olacaq. Onu da xüsusi qeyd edim ki, Bakı metropolitenində könüllülər də fəaliyyət göstərəcək. Oyunların keçirildiyi günlərdə könüllülər metropolitenin 7 stansiyasında üzərində AskMe yazılan xüsusi geyimlərdə olacaq və qonaqları məlumatlandıracaqlar. Qeyd edək ki, Avropa Çempionatına akreditə olunan şəxslər Bakı metropoliteninden gediş haqqı ödəmədən və müvafiq vəsiqəni təqdim edərək istifadə edə biləcəklər.